Medalını götürdüm. Gənclər ve İdman Nazirliyinin təşkilatçılığı ilə 9 noyabr Dövlət Bayrağı gününə həsr olunan 6-cı Bayrağ Festivalı keçirilib. Festivalın məqsədi gənclər arasında vətənpərvərlik hissinin aşılamasıdır. Müdafiə, Daxili İşlər, Fövqəladə Hallar Nazirliklərinin, Dövlət Təhlükəsizlik Xidmətinin və Dövlət Sərhəd Xidmətinin zabit və əskər heyəti, qeyri-hökumət təşkilatları nümayəndələri, gənclər təşkilatı üzvlərinin iştirak etdiyi tədbirdə Azərbaycanın bugünə kimi mövcud olan bayraqları nümayiş olunub. Bayrağımıza həsr olunan şeirlər səsləndirilib, mahnılar oxunub. Həmçinin rəqslər nümayiş etdirilib. Qeyd edək ki, Dövlət Bayrağı günü münasibətilə keçirilən tədbirlərin formatı genişləndirilib. 1 noyabrdan başlayaraq İradənə Qalib Gəl kampaniyasına start verilib. Bu dəfə Nazirliyin balansında olan 34 Olimpiya İdman kompleksində açıq qapı günü keçirilib. Tədbirlər Respublikanın şəhər və rayonlarında noyabrın 9-una qədər davam edəcək. Müxtəlif yarışmalar olacaq, idmanla bağlı, intellektual yarışmalar, müxtəlif tədbirlər, kütləvi, əsasən kütləvi tədbirlər olacaq. Çünki bu bayram günü münasibətlə biz maksimum daha çox gəncimizi əhatə edək.